Tovuz rayonu şəhid verdi. Tovuz rayonunun Alakol kəndindən olan Hüseynov Cavid Qubadlı rayonunda döyüş tapşırığını yerinə yetirərkən qəhrəmancasına şəhidlik zirvəsinə uzalıb. Allahdan şəhidlərimizə rəhmət, yaxınlarına səbir diləyirik. Başın sağ olsun vətən. Qubadlı. Gözəl Qubadlı. Qan köməyindən. İrəliyirik. Allah bizim köməyimiz olsun. Valideynlərimiz, böyüklərimizin dualarından. Allahın köməyindən. Bizi işğaldan azad edirik. Allahın köməyindən.